Anaların fəryadı, uşaqların çarəsizliyi, günahsız insanların ahnaləsi. Xalq rəssamı Xanlar Əhmədovun İstiqlal Muzeyinə bağışladığı 18 rəsm əsərində Xocalı faciəsinin ağır acısı hər detalda hiss olunur. Erməni hərbçiləri tərəfindən xüsusi amansızlıq və ağlasığmaz vəhşiliklə həyata keçirilən soyqırımın təəssüratlarını kətana köçürən rəssam belə deyir. İlk bu hadisələr baş verəndə mən Ağdamdaydım və bu hadisələrin demək olar ki, tam mərkəzindəydim. Çünki bu yaralıları, şəhidləri, rəhmətə gedən uşaqları, üstündən tanklar keçmiş, nə bilim, çox bir insanlığa sığmayan hərəkətdə olan insanları cənazələrin deməli Ağdam meçidinə gətirəndə mən o hadisələrin içindəydim və bir rəssam heykəltaraş kimi əlbəttə o qədər mənə təsir eləmişdi ki, mən bu hadisələrdən yan ötə bilməzdim. Sərginin təqdimat mərasimində ictimaiyyət nümayəndələri, Türkiyənin ölkəmizdəki səfirliyinin üzvləri iştirak etdilər. Xocalı soyqırımını törədənlərin tarixi məhkəməsi qarşısında mütləq cavab verəcəyi vurğulandı. Böyük təsir gücünə malik hər bir sənət əsəri 1992-ci ilin 26 fevral gecəsinin qaranlığını, tükürpədici məqamlarını yenidən göz önündə canlandırır. Bir daha xatırladaq ki, bu cinayət təkcə Azərbaycan xalqına qarşı deyil, həm də bütün dünyaya, bəşəriyyətə qarşı yönəldilib. Cinayətin cəzası adlı sərgi martın 1-nə kimi davam edəcək. Xavər Zahirova, Mədəniyyət Xəbərləri.